Kriminal kronikamız var. Deməli, Bakıda bir taksi sürücüsü müştərisinə təcavüz edib, amma görün hadisə necə baş verib və ona cəza kəsilib. Bakıda müştəriyə qarşı zorakılıq edən taksi sürücüsünə hökm oxunub. Qafqaz İnfo'nun məlumatına görə hadisə ötən ilin 24 dekabr tarixində Səbail rayonunun ərazisində baş verib. Həmin günü Şirvan şəhər sakini olan Güllü İsmailov adında bir qadın, bu ad şərtidir, Lökbatan dairəsinə gəlir, orada taksi gözləyir və bu vaxt Mercedes markalı taksi avtomobilin sürücüsü Masallı rayon sakini 1981-ci il təvəllüdlü Etibar Qədimov deməli, ona yaxınlaşır və daha 3 müştəri götürəndən sonra yola düşəcəyini bildirir. Bildiyimiz ənənəvi yəni taksilərdə olur belə bir şey və biraz keçəndən sonra gecə saat təxminən 11 radələrində sürücü müştərilərin gəlmədiyini və görür və qadına deyir ki, müştərilər gəlmir, gedək Bibi Heybət qəsəbəsi ərazisindən oradan başqa müştərilər götürüb və rayona çıxacaq, belə deyək. Və o maşını qəsəbə ərazisində saxlayandan sonra keçir arxa oturacağa, bıçaqla qadını hədələyir və ona qarşı cinsi təcavüz eləyir. Bundan sonra, deməli, sürücü həmin qadını maşınla təzdən gətirir Lökbatan dairəsinə və orada düşürür. Qadının ağlı kəsir ki, bu maşının nömrəsini götürmək lazımdır. Və maşının şəkilini çəkir, polisə zəng eləyir, məlumat verir və polis adamı təbii ki, saxlayır. Faktla bağlı Cinayət Məcəlləsinin 149 və 150-ci maddələri ilə, deməli, burada hansı maddələrdir? Zorlama və seksual xarakterli zorakılıq əməlləri. Bax, bu maddələrlə cinayət işi açılır və işə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılır. Məhkəmənin bir neçə gün əvvəl çıxardığı hökmə əsasən taksi sürücüsü 8 il həbs cəzasına məhkum edilir. 8 il. Bu qəşəng cəzadır. 8 ilə o oradan əgər kişi kimi çıxa bilsə, deməli, mən heç həyatda işinə bilmirəm. 8 ilə orada onu nələr gözləyir, yaxşı ki də gözləyir. Çünki, belə deyək, həbsxananın yaxşı ki o cür həm də ədalətli qanunları var. Baxır, nəyin üstündə həbs olunmuşsa məsələsi çox önəmlidir. Bizi izləyən izləyicilər, hər kəsdən xahiş edirəm, bizi zəhmət olmasa YouTube kanalımıza abunə olun və növbəti materialımızı sizə təqdim edirəm. Masallıda isə nə baş verib? Biz əvvəllər deyirdik ki, bu 15 yaşında qızı qaçırdılar, nə elədilər? İndi artıq bu yeniyetmələr təzə bir metod tapıblar. Əvvəllər sənədi, sünədi qoyurlar evdə, ağılları kəsmirdi. 71 yaşlı nənə Masallı polisinə gəlir, müraciət edir ki, 21 yaşlı, 15 yaşlı, 2008 təvəllüd, üzr istəyirəm, 15 yaşlı nəvəm, deməli, itkin düşüb, evdən də sənədin, geyimlərin, paltarların, hər şeyin götürüb çıxıb gedir. Məsələ ilə bağlı Masallı rayon polis şöbəsində araşdırma aparılır. Yəni, bu uşaqları siz nə cür tərbiyə verirsiniz, bu uşaqları siz neynirsiniz, bunların başında nə oyun açırsınız bu uşaqlar, belə deyək də, yəni evdən qaçırlar. Yəni, arada mən başa düşürəm, pul da qazanmaq lazımdır, ondan sonra dolanmaq da lazımdır, amma hər halda valideynin ilk missiyası dünyaya gətirdiyi uşağa bir balaca da olsa təlim verməkdir. Bu 15 yaşında qız, yəni, niyə qaçsın ki? Bəlkə onu, amma mənim ehtimallarımdan biri budur ki, böyük ehtimal ki, bu qızı, 15 yaşında bu qızı, bəlkə də kənddə hansısa Rusiyada işləyən bir kəndin adını da deyək, Masallı rayonu Molla Həsənli kəndi. Bəlkə də Rusiyada işləyən hansısa bir 38-35 yaşında bir nəfərə vermək istəyirmişdər ki, sən veririk yerə. Bu da biraz ayaq tərpənib, sənədin, paltarın götürüb aradan çıxıb ki, yəni özümü xilas edeyim. Axı bölgələrdə var bu kimi hallar. Filankəsin oğlu Rusiyadadır, yəni Rusiyadadır, yaxşı qazanır. O oğul dediklərində 40 yaşı var, gəlir 14 yaşında, 15, lap 20 yaşında, 18 yaşında qızla evləndirilmək istəyir. Yəni bu halda ola bilər. Mən hesab edirəm ki, polis bu məsələni təbii ki, araşdıracaq. Və burada valideyn də, belə deyək, taxsırsız ola bilməz. Yəqin ki, valideyn də burada bir müəyyən bir taxsırı var. Şəmkirdə isə 43 yaşlı kişinin yatdığı yerdə güllələyiblərmiş. Ötən ilin dekabrın, deməli, 19 oktyabr tarixində Şəmkir rayonunda 43 yaşlı Ruslan Bayramovu güllələyərək qətlə yetirən şəxsin məhkəməsi başa çatıb. Hadisəni törədən 1990-cı il təvəllüdlü Mustafa Eyyubov Cinayət Məcəlləsinin 120.2.2 və 120
2.3 xuliqanlıq niyyəti və köməksiz vəziyyətdə olan adamı öldürmə maddələri ilə ittiham edilib. Araşdırmalar zamanı məlum olub ki, hadisə Bayramovun yaşadığı və əmsinə məxsus olan evdə baş verib. Hər iki şəxs həmin evdə yeyib içirlər və sərxoş vəziyyətə düşürlər. Bu da bir bəladır. Baxırsan ki, adam 20 manat işləyir, hər gündə sərxoşdur, piyandır. Bunu hardan tapır içir, o da bir başqa sualdır. Və bu vaxt onların arasında mübahisə yaşanır. İki nəfər içirlər, mübahisə yaşanır. Bayramovun spirtli içkinin təsirindən yuxuya getməyini görən Mustafa divarda ona məxsus olan tüfəngi götürür və obrisinin başına ateş açır. Ağır xəsarətlər alan Bayramov hadisə yerində ölür və Mustafa Eyvov da hadisədən sonra Bakıya qaçır. Bu Bakı, nə bilim, deyir, filan şey çıxardanın da evi yıxılsın. Bu Bakı yəsində evi yıxılsın. Elə hamı deyir, qaçım gəlin. Burada da valla görsünüz də vəziyyət nə yerdədir. Və Bakı da Antarktida deyil ki, yəni 400 kilometrdə, yəni Bakı ilə Şəmkirin arası. Gör, səni burada tutmayacaqlar, əbəd bax. Və məlum olur ki, Mustafa Eyvov ailəlidir, 3 uşaq atasıdır. Ruslan Bayramov isə 2 uşağın atasıdır. Mustafa Eyvov hadisədən əvvəl Ruslanla birgə ova getmək barədə razılaşırlar və mübahisənin də ona səriştəsiz ovçu deyilməsinə görə baş verdiyi bildirib. Yəni, iki dost yeyib içiblər, deyiblər ki, ova gedirik, nəsə bir obrisinə deyib ki, sən səriştəsiz ovçusan və salam. Yəni, bu belə bir məsələnin üstündə. Və həmçinin Mustafa Eyvovun əvvəllər bir neçə dəfə oğurluq əməlinə görə də məhkum edilməsi məlum olub. Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən proses ötən həftə başa çatır və Mustafa Eyvov 18 il müddətinə azadlıqdan məhrum edilib. 18 il məncə amma az cəzadır. Yatdığı yerdə adamı öldürən belə bir namərd adama ümumiyyətlə 18 il çox humanist bir cəza olar. Mən belə hesab edirəm. Çünki ən azından üzbəüz deyilsən, əlbəyaxa deyilsən və s. Qarabağın sabah oyununu keçirəcəyi stadion Tofiq Bəhrimov adına stadionda isə fəhlə yıxılıb, tavan uçub və fəhlə oradan düşüb, xəstəxanada dünyasını dəyişib. Mən günorta saatlarında da bir çağırış eləmişdim. Sabah Qarabağın oyunu var. Avropa Liqasının qrup mərhələsində sonuncu oyundu. Bakıda Danimarkanın Heiken komandası ilə və yaxud da Haken komandası ilə qarşılaşacaq. Bu oyunda qələbə qazanılsa, Qarabağ çıxacaq Avropa Liqasının playoff mərhələsinə. Bu əla, burası gözəl. Amma orada o stadionda vəziyyət necədir, nədir, nə cürdür? Bununla bağlı Qarabağ rəhbərliyi çıxıb bir açıqlama verməlidir. Çünki 20-30 min adam bilet alıb sənin oyununa baxmağa. Və heç kimin borcu yoxdur gəlib sənin oyununa baxsın, sənə əl çalsın. Görürsünüz, milli komanda insanların ürəyincə çıxış eləmədi. Axırıncı İsveç ilə oyunda stadion bomboş idi. Yəni bu açıqlamanı vermək lazımdı. Abunə ol düyməsi var. Onu vururuq. Zəhmət olmasa abunə ol düyməsini vururuq. Dəyərli izləyicilər,